gözüsü Hacı Rövşən Əhmədliyə verirəm. Salam olsun zindandakı haqq əhlinə. Salam olsun. Salam olsun meydandakı haqq əhlinə. Gözəl xanım duruşlu, gənc Azərbaycan xanımlarını salamlayırıq. Meydanlarda Azərbaycan xalqının əzimkar oğlanlarının, əzimkar atalarını, əzimkar analarımızı salamlayırıq. Biz bugün bu mitingdə çıxış edəcəyimizi bilib, bir çox həbsxanalardan bu meydanlara salamlar göndərdilər. Mən o həbsxanadan göndərilən salamları mübariz dostlarımıza çatdırıram. Salam olsun sizə. Bugün məhsul meydanına girişi bağlaya bilərlər. Amma bu xalqın azadlığa gedən yolunu hər zaman amma bu ölkədə insanların əsas sərvəti olan bizim balalarımızın ömürlərini oğurlayırlar. Ağır olsun bunlara. Biz buraya toplaşan zaman çox təəssüf ki, ürək ağrısı ilə Abbas Hüseynin anası yaxınlaşdı. O Abbas Hüseyn ki, öz əqidəsi ilə bu rejimi çöktürdü. Bu rejim isə ona intiqam almaqda davam edir. 15 gündür övladdan xəbər yoxdur. Ananın verdiyi məlumata görə övladının əynində olan paltarını çıxardıb, ona olmazın işgəncəsin zülmün veriblər, hal-hazırda da Kürdəxanada Fars rejimində saxlayırlar. Bu fironlar bütün rəmmalların davət elədilər. Bütün bu şələyfazların davət elədilər. Amma nə tufan qoxdura bildilər, nə qar yağdıra bildilər. Amma bu xalq bugün burada azadlıq tufanı yarata bildi. Azərbaycan tarixində çox unudulmaz və bu tarixin canlı qəhrəmanlıq səhifələrindən biridir. 19-dan 20-sinə keçən gecə bu xalqı əzsələr də bu xalq şəhadəti ilə azadlığını yarattı. Bugün də 19 yanvar inşallah bu xalqın azadlığı yolunda ən tarixi günlərdə bir olacaq. Ulu öndərlərimizin sözü ilə sizə Allaha əmanət eləyirik. Hamılıqla deyək ki, bu kar qulaqlar eşitsin. Sən bizimsən, bizimsən, bizimsən. Xahiş edirəm, qulaq asın. Mən sizə bir həqiqət çatdırım ki, bizim bu gün...